Çinin ən iri şəhərlərindən olan Şanxayda Azərbaycanın turizm potensialının təqdimatı olub. Tədbirdə çıxış edən Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev, mədəni irsi, rəngarəng təbiəti, qədim və müasir memarlığı olan Azərbaycanın 100 illər ərzində İpək yolu üzərində ticarət və mədəniyyət körpüsü rolunu oynadığını, bu tarixi irsin müasir dövrdə ölkəmizin turizm potensialını zənginləşdirdiyini deyib. Bildirilib ki, Çin Azərbaycan üçün əsas turizm bazarlarından biridir. Həmçinin ölkəmizə daha çox Çin turistlərinin cəlb olunması məqsədilə agentliyin yeni konsepsiya hazırladığı, bu çərçivədə Çinli turistlər üçün cəlb edici və uyğun şəraitin təmin olunacağı diqqətə çatdırılıb. Digər çıxışçılar ölkəmizin milli aviadaşıyıcısı haqqında məlumat verib, azalan dekabrda açılacaq Bakı-Pekin-Bakı birbaşa müntəzəm uçuşlarının iki ölkə arasında turist səfərlərinin sayının çoxalmasına müsbət təsir edəcəyini deyiblər. Azərbaycanın turizm potensialını, ölkəmizin təbii gözəlliyini, tarixi, mədəni irsini, dallı mətbəxini əks etdirən video nümayiş olunub. Azalın keçirdiyi lotereyanın qalibinə Pekin, Bakı, Pekin bileti təqdim edilib.